Salam, hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 12 sot torpaq sahəsində inşa olunub. Bir həyətdə iki evdir. Yerləşdiyi yer mərkəz yerdir. Zabrat bir qəsəbəsində əsas yoldan 200 metr məsafədədir. Ayxan marketə də yaxın məsafədə yerləşir. Sənədi evin kupçasıdır. Kanalizasiya sistemi mərkəzidir. Evlər orta təmirli evlərdir. Qiyməti 300 min manat. Real alıcıya endirim mümkündür. Bura evin yan tərəfidir. Bax, sahəsi kimi saxlanılıb. Evin biri budur. Və hal-hazırda burada çəkiliş aparmayacaq. Digər evi göstərəcək. Yəni istəyən olsa bu evin içərisində şəkillərin göndərərik. Qiymət 300 min manat. Yerləşdiyi yer mərkəz yerdir. 12 sot torpaq sahəsində 2 həyət evi satılır. Evin biri bir mərtəbə 3 otaq, digəri 2 mərtəbə 5 otaqdan ibarətdir. Və bu evin qaracı da var. Bura 2 mərtəbəli evin həyəti. Ev qeyd etdiyim kimi orta təmirlidir. Və bura evin yan tərəfi. Daxil olduq evə. Bura birinci mərtəbənin giriş hissəsi. Qonaq otağı birinci mərtəbəyə aid. Qeyd etdiyim kimi ev orta təmirlidir. Bura birinci mərtəbəyə aid mətbəx. Və buradan da həyətə çıxış var. Və bu bir otaq. Qalxaq ikinci mərtəbəyə. Bura ikinci mərtəbənin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Polo parketdir. Sol tərəfdə bir otaq. Və evin qapılarının hər biri yığılma qapılardır. İkinci otaq. Bura qonaq otağıdır. Və üçüncü otaq. Bu evlərdə uzun müddət yaşayış olmuyub. Və burada mətbəxi. Burada isə hamam və sanitar qovşağı yerləşir. Mən ilanı təkrarən yeniləyim. Sabunçu rayon Zabrat bir qəsəbəsində. Mərkəz yerdə, əsas yoldan 200-250 metr məsafədə, 12 sot torpaq sahəsində bir həyətdə 2 ev satılır. Evin biri 1 mərtəbə 3 otaq, digəri isə 2 mərtəbə 5 otaqdan ibarətdir. Sənədi evin kupçasıdır, ətrafda tam yaşayışdır, kanalizasiya sistemi mərkəzidir. Yerləşdiyi yerdə qeyd etdiyim kimi mərkəz yerdir. Qiyməti 300 min manat, real alıcıya endirim mümkündür. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.